Amerika Birleşmiş Ştatlarında koronavirusa yoluxanların sayı artıb. Bu barədə yerli və federal hakimiyyət orqanlarının statistikası əsasında hesablamalar aparan John Hopkins Universiteti məlumat yayıb. Bildirilib ki, ölkədə koronavirusa yoluxanların sayı 277 minə çatıb. 7403 nəfər infeksiyanın qurbanı olub. 9,5 min xəstə sağalıb. Amerika Birleşmiş Ştatları ərazisində ən böyük ölüm faizi və yoluxma New York şəhərində qeydə alınıb. Belə ki, ümumilikdə şəhərdə koronavirusa 57159 yoluxma və 1867 ölüm hadisəsi qeydə alınıb.